Dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Super bir mənzil çəkib sizə təqdim edirəm, tam dolu əşyalı. Bax bu formada heç bir əlavə əşya almadan 500 manata kirayə verə biləcəyiniz kupçalı bir evdir. Orta mərtəbə, orta bloklu Xırdalan şəhəri giriş hissəsi Kristal Abşeron 2-də sürət qatarına yaxın 15 mərtəbəli binanın 6-cı mərtəbəsi. Ümumi sahəsi 55 kvadratdır. Evdə nə istəsəniz var. Bütün əşyalar qalır. İstəyirsən köç yaşa, istəyirsən kirayə ver. Deməli mənzilin keç belə. Giriş hissəsi, seyf qapısı, daxil olduqda sağ tərəfdə iri bir yataq otağı. Kupçalı bir mənzildir, çıxarış əldədir, orta mərtəbə, orta bloklu, tam dolu videoda nə görürsən qalacaq, bir dənə mən qalmayacam, çıxacam. Qiymət əla bir qiyməti, qiyməti videonun sonunda qeyd edəcəm. Deməli, mənzilimizin qonaq otağıdır, qonaq otağında yəni nə lazımdır var? Kondisionerinə qədər var, plazma televizoru var. Keçək mətbəxə, mətbəxdə də tam dolu. Soyuducudur, paltaryandır, mətbəx mebeli də hamısı avadanlıqlar yığılıb. Gördüyünüz bu mənzilin satış qiyməti 105 min manatdır. Real alıcı olduqda mənzilə baxandan sonra qiymətində endirim olunacaq. Əlavə sual olarsa ya profildə aşağı hissəsində ya da bu videonun aşağı hissəsində əlaqə nömrəsi var. Zəng edib məlumat alıb gəlib mənzilə yerindəcə baxa bilərsiniz.